Herkese salam. Bugün restoranlarda bir porsiya 7-8 manat olan sufleni evde daha ucuz hazırlayacağım. İlk önce 100 gram şokolatın ve üzerine 50 gram çere yağı əlavə ederek isti ocakta erdirik. Ve karşım bu kıvamda olacak. Ve karıştırırız. Ve üzerine 2 xörək kaşığı un, 2 xörək kaşığı kakao əlavə edirik. Nəzərinizə çatdırım ki, mən südlü şokoladdan eləmişəm sizlər. Tün şokoladdan da istifadə edə bilərsiniz. Ve onu soymağa bıraktıqdan sonra 3 yumurta ve üzerine yarım stekan şeker tozu əlavə edirik. Bir paçka vanilya əlavə etdikdən sonra mikserdə ağarana qədər qarışdırırıq. Bayaq soyulmağa bıraxdığımız qarışımı da əlavə edirik və qarışdırırıq. Nəzərinizə çatdırım ki, mən bu qabları 4 ləvazimatlarından almışam və qarışımı bu qablara əlavə edirik və sobaya göndəririk. Artıq pişib, 10-15 dəqiqə pişirməyiniz kifayətdir və artıq hazırdır. Hazırlayan hər kəsə nuş olsun.